Bir son dəqiqə məlumatına görə İraqda paytaxt Bağdadda ABŞ səfirliyinin yanına yaşıl zona adlanan əraziyə 2 ədəd reaktiv mərmi düşüb. ABŞ-ın Balad adlanan və İraqdakı ən böyük hərbi bazasına və Mosul şəhərindəki hərbi bazası olan Kinci hərbi bazasına zərbələr endirilib. Zərbələr həm raket sistemləri ilə, həm də artilleriya sistemləri ilə endirilir. İndiyədək 5 nəfərin yaralandığı bildirilir. Hal-hazırda İraq səmalarında ABŞ helikopterləri uçur.